Herkese salam. Biz bugün TUSAM və Contains Duplicate ə, suallarına baxacağıq. Mən bu TUSAM'a baxmışdıq, amma başqa üsulla yazacağam bu dəfə. Həmçinin bunu əgər bu üsulla bildirsə, məsələn bu sualda onu oxşardı deyə, istəyirəm bu sualda yazaq. Tam məlumatımız olsun da necə yazmaq lazımdır deyə. Mən TUSAMdan başlayaq birinci. Burada həşmətlə yazacağım mən. Birinci üsulda 2 for doing üstündən yazmışdıq. Bu dəfə həşmətlə yazacağım. Adını sadəcə olaraq mən qoyuram. Yenə for doing yaradacağım ki, bu namsın içərisində iterasiya edə bilək. For Sonra deyəcəm ki, biz bu targetdən çıxacağıq. Nums i deyəndə nəyə nəzərdə tuturam? Bu birinci məsələn, birinci döngündə olanda 9-dan 2 çıxıb 7 olacaq. Həmin bu 7-də gəlib bu mapdə axtaracağıq. Bu birinci döngü olduğuna görə tapmayacaq. Daha sonra yenə ikinci döngüdə biz bu targetdən, yəni 9-dan 7-ni çıxacağıq. Artıq bu birinci döngüdə də bu tapmadığına görə biz bu mapə əlavə edəcəyik. Həmin bu artıq ikinci iterasiyada da gəlib bu 9-dan 7 çıxanda içini gəlib bu mapdə tapacaq içini və o şəkildə bizim cavabımız olacaq. Yazaraq göstərim. Nəyə nəzərdə tuturam? Bu targetdən çıxacağam. İni. Əgər həmin bu div bu mapdə varsa, bura nə qoyacağam, bura nə qoyacağam, birinci onu deyim. Bu hissədə mənə indeks istəyir deyə, indeksi bu ikinci tərəfə qoyacağam. Burada isə bizim value'muz olacaq. Yəni bunlar nöqtə contains key, dedim ki, key hissəsindən bu value-nu qoyacağım da. Mən hal-hazırda value axtarıram. Ona görə tipi gəlib bura qoyuram. Əgər bu varsa, return new int. Çünki bizdən array istəyir. Nəyə qaytarmalıyam? Birinci bu diffin yerləşdiyi. Baxın, diff nədir? Məsələn, 9-dan 7 çıxdım, 2-də düzdürmü? 2-nin yerləşdiyi indeks lazımdır. Mən də dedim ki, indeksi bu value-ya qoyuram. Yəni bizim əlimizdə deməli key var. Mən onun value-sunu necə tapa bilərəm? Deməli, mən .get eləməklə sadəcə onu əgər baxmamısınızsa, bundan əvvəlki videoda maplə əlaqəli biraz danışmışdım. Məsələn, orada bu metodu göstərmişdim. Map.get diff eləyirəm sadəcə. İkinci hissədə də ikincinin yerləşdiyi indeks, o da sadəcə olaraq i-dir deyə i-ni qoyuram. Bu şəkildə. Olmadısa da sadəcə bu mapin içərisinə salıram. Map.put deyirəm. Deməli, burada mən key-ni qoymalıyam, düzdürmü? Burada value-sunu qoymalıyam. Burada da həmin o yerləşdiyi indeksi, value-su nədir? Nums i. Value-muz burada düzdür, indeksi nədir? i-dir. Heç nə tapıb bilmədisə də sadəcə return null deyirəm.
Sabitliyə görək error çıxırmı? Bir də hani burada bir məsələ də var, amma onu sonra bu contains duplicate deyəcəm. Contains duplicate də nə deyir? Sadəcə əgər duplikat varsa true qaytarsın, əgər yoxdursa false qaytarsın. Burada məsələn baxın 1 var deyə true qaytarıb. Yəni sadəcə belə bir sualdır. Bunu da yenə hash mapdən yazacağam. Mən integer deyirəm. Adını map deyirəm yenə. New hash map. Daha sonra nə edirəm? Yenə bayaqkı kimidir əslində. Elə də bir fərq yoxdur. Sadəcə yenə for döngüsünü açıram. Int a bərabər 0 h eşitdir. Yəni burada array adı nums deyə nums.length i++ deyirəm. Daha sonra yenə baxın eyni şeydə, yəni etiraz edirəm. Əgər deyirəm ki, bu dəfə sadəcə target yoxdur əlimizdə. Yəni targetimiz əslində namsın özüdür. Yəni baxacağıq ki, məsələn 2 daha əvvəl olub bu arraydə. Yoxsa yox. Yəni targetimiz əslində nums-in özü olmuş olacaq bu dəfə. If map nöqtə infodur demək olar. Contains 2 nums i bu dəfə contains 2 nums i əgər varsa return true deyirəm. Əgər yoxdursa da məsələn bunu hashtaglə də yazmaq olardı onu. Nəysə, sonra baxarıq. Else yoxdursa da map nöqtə indi aklıma gəldi, onu sonra yoxlayacağım onda. Map nöqtə put sadəcə deyəcəm ki okay, olmadısa burada nəyi qoyacağım? Yəni nums-in özünü nums-i və i. Olmasa return false deyirəm. Bax, görək oldu mu? Və oldu. Baxın, yəni eyni kod deyə, yəni heç dəyişmədik. Bu əslində setdən də yaza bilərdik. Onu sonra yoxlayacağım. Onu və bir dənə bir şey göstərmək istəyirəm. Contains, baxın, burada value desəydim əgər, məsələn, tərsini fikirləşsəydik də, əgər burada məsələn desəydim, hə, burada bu nums-i-ni saxlayıram və contains value nums-i desəydim və burada məsələn bunu da yeni dəyişsəydim, nums-i desəydim əgər, bu dəfə mənə baxın, bunu belə eləyəndə mənə exit verəcək. Mən birinci belə yazmışdım. Sonra submit eləyəndə amma gəlib mənə error verəcək. Time limit exit deyili error verəcək. Bunun səbəbi belə deyək, çox vaxt itirdiyinə görə belə deyim, ya da kodumuz yavaş olduğuna görə bu səbəbdən yəni bu error çıxa bilər. Bunun da səbəbi contains value metodudur. Contains 2 dedikdə bizdə time complexity o 1 olur. Contains 2 dedikdə. Amma contains value dedikdə artıq bir iterasiya eləyir həmin o value'lar içərisində. Ona görə o n olur. Məsələn, bizdə hal-hazırda bunun deməli ümumi time kompleksisi o n olacaq. O n vurulsun o bir kimi bir şey, yəni sadəcə riyaziyyatda o n olacaq. Həmçinin baxın burada. Həmçinin burada da o n olacaq. Bizim məsələn əvvəlki
videoda da yazmışdıq iç-içə döngülər. Orada isə 2 dəfə döngü, 2 dəfə etiraz elədiyimiz üçün o n kvadratı olurdu. Yəni bu üsul daha yaxşıdır.